Hörmətli cənab prezident. Hörmətli vilayət müəllim. Hörmətli əli müəllim. Neçə gündür 16-sından bəri mənim telefonum qeyri-qanunsuz şəkildə Sumqayıt Şəhər Polis İdarəsinin rəis müavini Cavidan müəllim tərəfindən alınıb. Və mən dəfələrlə 102 xidmətinə qaynar xəttlərə zəng eləmişəm, baş prokuroruğa müraciət eləmişəm. Hətta Sumqayıt Şəhər Polis İdarəsinin rəisi Fəqan müəllimin qəbulunda olmuşam. Onlar bütün qəbullarda, biri mənə antidepresant iç, biri cavan gəlin sən get həyatını yaşa, telefonu götür, pulu götür üstündə çıx get, deyib psixoloji təsir göstəriblər. Bugünlərimdə tanımadığım bir qadını tərəfindən şikayət ərizəsi götürüb, məni Sumqayıt Şəhər Məhkəməsində 500 manat cərimə elətdiriblər. Ən pisi də odur ki, mənim müraciətlərimə heç kim cavab vermir, amma Fəqan müəllimin göstərişi əsasında məni cərimə eləyirlər. Məni öz dövlətimdə qadın kimi yaşamaqdan bezdirirlər, cənab prezident. Məni öz vəzifə səlahiyyətlərindən sui-istifadə eləyib, ölkəmə qarşı eləyirlər. Tək ana olduğum üçün və sadəcə bunu bacara bildiyim üçün mən də bugündən sonra Azərbaycan Respublikasının vətəndaşı olaraq, Azərbaycan qadını olaraq qadın kimi yaşamaqdan imtina eləyib kişi kimi yaşayacağam və bu videoda bir dənə anamdan üzr istəyirəm ki anama söz vermişdim ki saçımı uzadacağam və demək istəyirəm ki neçə gündür məni oradan ora çəkib aparan polis əməkdaşlarına ağır olsun. Ağır olsun. Ağır olsun sizə. Bu dövlətin çörəyi, hər bir şey ağır olsun sizə. Siz bilə-bilə ki, mən haqlıyam, mənə dəli damqası vurmağa çalışırsınız. Siz bilə-bilə ki, mən düzgünəm, siz buna göz yumursunuz. Və bunun üçün də bu qərara gəlmişəm və bunu da video vasitəsilə eləyəcəm. Olmaqdan imtina eləyirəm. Bundan sonra qalan bütün həyatımı kişi kimi yaşayacağım. Mən Azərbaycan qadın olmaqdan imtina eləyirəm. Çünki mənim burada adamı yenə sayan yoxdur. Çünki mənə qadın kimi hörmət eləmirlər. Mən Azərbaycan qadın olmaqdan imtina eləyirəm. Mən Azərbaycan qadın olmaqdan imtina eləyirəm. Mən Azərbaycan qadın olmaqdan imtina eləyirəm. Mən Azərbaycan qadını olmaqdan imtina eləyirəm. Mən Azərbaycan qadını olmaqdan imtina eləyirəm. Çünki mən vətənimdə mənə hörmət eləmirlər. Çünki mən haqlı olduğum vəziyyətdə haqsız duruma düşürəm. Mən Azərbaycan qadını olmaqdan imtina eləyirəm. Mən Azərbaycan qadını olmaqdan imtina eləyirəm.